Diş zərgərliyi bütün dünyada populyarlıq qazanıb. Bəs bu cür prosedurlar diş minası üçün təhlükəlidir? Diş zərgərlikləri İngiltərədə populyarlıq zirvəsini yaşayır. Getdikcə daha çox insan 1990-2000-ci illərdə dəbdə olan kristallara və ya metal zinət əşyalarına üstünlük verir. Mütəxəssislər qeyd edir ki, pandemiyadan sonra kosmetik stomatologiya artıb. Onların sözlərinə görə, izolyasiya dövründə aktiv şəkildə istifadə edilən Zoom konfransları insanları xarici görünüşlərinə daha diqqətli olmağa məcbur etdi. Britaniya Ortodontiya Cəmiyyətinin sorğusu göstərib ki, ölkədəki həkimlərin böyüklər arasında breketlərə və digər sistemlərə tələbatın artdığını qeyd edib. Bu cür prosedurları həyata keçirən ixtisaslaşmış salonlar prosedurun mina üçün tamamilə təhlükəsiz olduğunu iddia etsə də, diş həkimləri onlarla razılaşmır. Britaniya Diş Həkimləri Assosiasiyasının elmi məsləhətçilərinin sözlərinə görə, zaman keçdikcə qiymətli daşla diş və damaq arasında məsamələr yaranır. Bu da bakteriyaların təmizlənməsi mümkün olmayan yerdə yığılmasına və ağızdan pis qoxu gəlməsinə səbəb olur. Stomatoloqlar bu cür bəzəklərin sağlam dişləri itirmə riski yaratdığını da bildirib.